Sumqayıt şəhərinin ən sevilən istirahət məkanlarından biri olan Bulvar kompleksi illərdir təkcə yerli sakinlərin deyil, şəhərin qonaqlarının da diqqət mərkəzindədir. Bu gözəlliyin qorunmasında və inkişaf etdirilməsində Sumqayıt Bulvar İdarəsinin direktoru Seymur Məmmədovun əvəzsiz rolu vardır. Seymur Məmmədov rəhbərlik etdiyi dövrdə bulvar ərazisinin abadlaşdırılması, təmizliyi, yaşıllaşdırılması və müasir görkəminin qorunması istiqamətində mühüm işlər görmüşdür. Onun təşəbbüsü ilə ərazidə ictimai asayiş, vətəndaş rahatlığı və estetik görünüşə xüsusi diqqət yetirilir. O işinə məsuliyyətlə yanaşan, kollektivini düzgün şəkildə idarə edən, daim vətəndaş məmnuniyyətini əsas götürən bir rəhbər kimi tanınır. O, öz işinin peşəkarı və mütəxəssisi bir insandır. Ulu öndər Heydər Əliyevin siyasi kursuna daim sadiqdir. Heç bir təmənna güdmədən, tutduğu vəzifədən asılı olmayaraq, vəzifədə olub-olmamasından asılı olmayaraq, Prezident İlham Əliyevə, dövlətə dövlətçiliyə sabit, stabil, sadiq adamdır. Heç bir qüvvə Seymur müəllimi heç vaxt əqidəsindən döndərə bilməz. Seymur müəllim həm də işçilərlə səmimi münasibəti, çevik təşkilatçılığı və yüksək idarə etmə bacarığı ilə seçilir. Sumqayıt bulvarı bugün şəhərin simvollarından birinə çevrilibsə, bu uğurun arxasında peşəkar və fədakar rəhbər olan Seymur Məmmədovun əməyini xüsusi qeyd etmək istəyirik. Biz də bu çətin və şərəfli işini böyük ləyaqət və vicdan hissi ilə icra etdiyi üçün Seymur müəllimə təşəkkür edir. Ona gələcək işlərində uğur və müvəffəqiyyətlər, həmçinin yeni nailiyyətlər arzu edirik. Hər daim var olasınız, əziz Seymur müəllim.